Bura Gəncənin ən qədim, 2 əsrə yaxın yaşı olan İndi Xan Bağı adlandırılan Sərdar Bağıdır. Yenicə rekonstruksiyadan çıxmış bu bağda həqiqətən də insanların istirahəti üçün xeyli işlər görülüb. Səki və xiyabanlar səliqə sahmana salınıb, fəvvarələr yenidən qurulub. Amma insanların rahatlığı mütləq sürətdə ana təbiətlə bağlıdır. Təbiətə dəyən zərbə insan həyatına da zərbədir. Odur ki, mütəxəssislər də parklar və bağlar salınarkən, yaxud yenidən qurularkən ilk növbədə təbiətə ziyan gətirə biləcək düşünülməmiş addımlardan çəkinməyə, xüsusən də gen strukturu dəyişdirilmiş bitkilərin buralara salınmasından imtina etməyə çağırırlar. Ora transgen mənşəli ağaçlar salınıbdır. Bu transgen mənşəli ağaçlar ilk dövrdə 5 ildə, 6 ildə normal inkişaf edirlər. Ondan sonra bunlarda dəlicəsinə boyatma olur, qüvvətli inkişaf olur. Onlar təbii növləri sıxışdırıb aradan çıxardırlar, qurudurlar, məhv eləyirlər. Özləri də çox eybəcər belə bir forma alırlar. Yəni o bəzək bağçılığında o transgen ağaçlardan müvəqqəti istifadə eləmək olar. 2 il, 3 il, 4 il. Ondan sonra onlar orada ağla sığılmaz belə bir problem yaradırlar. Orada o çınar aleyaları var ha. O transgen ağaçlar o çınar aleyalarının hamısını məhv edəcəkdir. Mütəxəssis həmçinin park salma işinin öz qanuna uyğunluqları olduğunu və bu qaydaların gözlənilməsinin vacibliyini də vurğulayır. Bağın döşəməsində, axı o ağaçlar orada nəfəs almalıdır. O ağaçlar, döşəmə elə olmalıdır ki, orada o sement, beton, ümumiyyətlə minimuma indirilməlidir. Çox unikal bağlarda sadə xırda deməli, daş və yaxud başqa tikinti materiallarının dənələrinin granullarının tökməsindən istifadə olunur. Gilli deməli, hardansa torpaq gətirilibdir, humussuz, humusu yoxdur orada. Axı bağa humuslu torpaq lazımdır. O isə orada qrund sularının üzə qalxması, duzlaşma, bunu torpaqşünaslar daha yaxşı bilirlər. Olmaz, bağa mütləq verilən torpaqda torf, ondan sonra peyin, qumluq və bizim qara meşə torpaqlarından, oranın özünün torpağı var idi, ona ehtiyac yox idi. 100 ildə formalaşmış, o xəzandan formalaşmış, yaxşı humuslu, məsəl üçün orada palma, yarpaq, ağcaqayın bir dənə qalıb, kəsiblər, quruduqlar. Çox unikal, gözəl bir dekorativ gözəlliyə malik ağaçdır. Məsələn, dəfnə kilas yoxdur, məhv eləyiblər, çıxardıblar orada. Ondan sonra orada, məsəl üçün, lənkəran akasiyasına üstünlük verir, bizim yerini. Məsəl üçün, bağda bir dənə ardıc qoymayıblar, hansı ki, ardıc dünyanın ən gözəl bitki növüdür, hansı ki, onun 6 növü bizdə Azərbaycanda bitir. Onlar çox qiymətli bitki növləridir. Doğrudan da iri şəhərlərimizdə yaşıllıqlarla bağlı iş aparılan zaman təbiətə düzgün münasibət strategiyası əsas götürülməlidir. Yüz illər boyu bu bağ təbiətin gözəl güşəsi olub. İndi isə o yaraşıqlı bir şəhər güşəsinə çevrilib. Təbiətin gözəl güşəsi və şəhərin yaraşıqlı güşəsi. Bu iki ifadə arasında fərqi hiss etdinizmi? Zakir Muradov, Rövşən Əmraslanoğlu, Gəncə.